Salam dostlar. İlkin gününüz günaydın, uğurlu olsun. Sabahınız xeyir olsun. Necəsiniz? Sabahınız xeyir, gününüz uğurlu olsun. Əhvalınız ümid edirik ki, yaxşıdır. Yaxşıdır. Yaxşı görünürsünüz. Siz görmədiniz mən sizi necə salamladım? Əlbəttə ki, yaxşıdır. Biz görürük. Biz görürük. Biz sizi həm gördük, həm də eşitdik. Yox, eşitdik ki, necə salamladı. Xoş əhval ruhiyyə ilə salamladı. Bu gün də yaxşı görünürsünüz hər ikiniz də. Çox sağ olun. Mən də bir baxım sizə, burada monitordan görün necə görsəniz. Əla, super. Yox, qəşəng, çox gözəl, gözəlsiniz. Qonağınız kimdir, mövzunuz nədir? Qonağımız belə deyək də, işsizin dostu Emil İsmailovdur. Biz bayaqdan onu elə təqdim edirik dinləyicilərə. Çünki qonağımız Dost İş Mərkəzinin direktor müavini Emil İsmailovdur və işsizin dostu layihəsindən danışacaq. İcazənizə bir söhbətə başlayalım. Bir daha salamlayırıq sizi, xoş gəlmişsiniz studiyamıza. Mümkünsə mikrofona və rejissorumuzdan xahiş edək, qonağımızın mikrofonunu açsın ki, səsini eşitsinlər. Və işinizin dostu proqramı barədə biz təbii ki, giriş olaraq söhbətə başladıq. Amma ümumiyyətlə, nədir, məqsədi nədən ibarətdir? Bu barədə dinləyicilərimizə məlumat verək. Aydındır. Ümumiyyətcə, ölkə başçısının tapşırığına əsasən, 2019-cu ilin əvvəlindən İctimai işlərin təşkilində yeni mexanizm nəzərdə tutulan işsizin dostu proqramının icrasına başlanıldı. Həmin proqram Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan Dost İş Mərkəzinə həvalə edildi. Ümumilikdə 38 min işsiz vətəndaşın ictimai işlərə cəlb olunmaqla işlə təmin olunması nəzərdə tutulmuşdu. Bəs vətəndaşlar ictimai işlərə cəlb olunması üçün hara müraciət eləməlidirlər? İşə qəbul olunmaq üçün yerli məşğulluq mərkəzinə müraciət etməsi kifayət eləyir. Yerli məşğulluq mərkəzi artıq onu işsiz kimi qeydə alır və onun müvafiq göndərişini Dost İş Mərkəzinə göndərir. Dost İş Mərkəzində artıq onun əmək müqaviləsi rəsmiləşdirilir və yerli icra hakimiyyətinə bu barədə məlumat verilir ki, həmin şəxsi ictimai işlərə cəlb etsinlər. Bəs kimlər işə götürülür? İşə qəbul mexanizmi məşğulluq haqqında qanuna uyğun olaraq tənzimlənir. İlkin peşə hazırlığı tələb olunmur və işə qəbul son yaş həddi 70 yaş müəyyən edilmişdir. Yəni 70 yaşa qədər kim işsizsə, deməli işlə təmin olunmalıdır. Müraciət edə bilər. Ona uyğun da bir iş təbii ki tapılacaq. Bu proses yeni başlamayıb və bir müddət də davam edir. Bu qədər bu zaman kəsiyində nə qədər insan işlə təmin olunub? Statistik bir hansı bir göstərici var? Bəli, yəni 2019-cu il ərzində 37 mindən çox işsiz vətəndaş işlə təmin olunub və bu proses gündəlik olaraq da davam edir. Hal-hazırda da davam edir bu proses. Siz dediniz ki, yaş məhdudiyyəti yoxdur əslində, amma bəs hansı vəzifələri onlar təyin oluna bilər? İstənilən vəzifədə işləyə bilər? Ümumiyyətcə, qısaca məlumat verim ictimai işlər barəsində. Yəni, yaxşı olardı. İctimai işlər dedikdə sosial əhəmiyyətli işlər nəzərə tutulur. Yəni, burada mənzil kommunal təsərrüfat xidmətlərində olan işlər, əlillərə, qocalara qulluq, abadlıq işləri, yaşıllaşdırma işləri, parklarda, ictimai yerlərə qulluq və s. bu tipli ictimai işlər nəzərə tutulur. Ən maraqlı, hamımızı demək olar, maraqlandıran suallardan birini də yönləndirəcəm sizə. Əmək haqqı necə olacaq? Necə tənzimlənir və yaxud da stabil bir rəqəm açıqlanırmı hamı üçün yoxsa? Maaşlar ürək açan olacaqmı? Aha, 2019-cu ilin əvvəlindən ictimai işlər başlayanda əmək haqqı 166 manat müəyyən edilmişdirsə, əmək haqqı bir neçə dəfə il ərzində artıb, 250 manat müəyyən olunmuşdu. Bu proses də davam eləyir, yəni bu ildə biz gözləyirik ki, artım olacaq, yəni digər sahələrdə olduğu kimi. Bəs onlar işlədikcə, yəni onların maaşlarının artma ehtimalı varmı? Məsəl üçün, 5 ay, 1 il sonra onlar artıq sizinlə əməkdaşlıq qurdular, işlə təmin olundular. Siz də gördünüz ki, bu insan kifayət qədər məsuliyyətli bir işçidir. Onların əmək haqlarının artması mümkündür mü? Təbii ki, mümkündür. Ümumiyyətcə, məşğulluq haqqında qanunu az öncə qeyd elədiyim kimi tənzimlənir və müvəqqəti məşğulluq xarakteri daşıyır bu işlər. Amma qeyd etdiyiniz kimi, təbii ki, əgər onlar nizam intizamlı işləyirlərsə, bu əmək müqaviləsi davam eləyəcək, davamlı olacaq. Əmin müəllim, Dost İş Mərkəzi təbii ki, həmin o işsizlərin iş tapması üçün bir baza deyək rolunu oynayır. Amma iş verən qurumlar var ki, onlar yəni müraciət edirlər və onların müraciətləri əsasında da vakant iş yerləri olur və siz də bu həmin müraciət edənləri işlə təmin edirsiniz. Bəs onlara iş prosesində nəzarət mexanizmi necə həyata keçirilir? Yəni, elə işlə təmin olundu, siz işinizi bitmiş hesab edirsiniz, yoxsa bu prosesdə nəzarət sxeminiz var? Yəni ki, mən işlə təmin olunmuşam, hansısa bir qurumda işləyirəm, deyək, bağban işləyirəm. Bəs ilkinə necə nəzarət edirsiniz? Yəni, və yaxud da ki, mənim hüquqlarımın qorunması üçün Dost İş Mərkəzi hansı addımlar atır? Bəli, bizim tərəfdən nəzarət keçirilir.
bütün respublika üzrə ictimai işlərə cəlb olunmuş işçilərin dost iş mərkəzi tərəfindən mütəmadi olaraq monitorinqləri keçirilir. Monitorinqlər çərçivəsində işçilərin nizam intizamı, işə davamiyyəti, əməyin təhlükəsizliyi normaları və digər bu tipli hallar tərəfimizdən yoxlanılır. Yoxlanmanın nəticəsinə uyğun olaraq da qanuna müvafiq tədbirlər görülür. Onlar yəni əmək müqaviləsi imzalanır təbii ki. Təbii ki, əmək müqaviləsi imzalanır. Əmək müqaviləsi imzalandıqdan sonra artıq yerli icra hakimiyyəti orqanlarına məlumat verilir ki, həmin şəxsləri ictimai işlərə cəlb etsinlər. Ola bilər ki, mən hansısa bir işlə 2 ay müddətində məşğul oldum, amma işimdən razı qalmadım və yaxud mən bu işi görə bilmədim. Mənim yaşım, səhhətim və yaxud buna imkan vermədi. Mən yenidən dost mərkəzinə müraciət edib başqa bir işlə təmin oluna bilərəmmi? İşə qəbul yerli məşğulluq mərkəzində olduğu üçün dost iş mərkəzinə gəlməyə heç ehtiyac yoxdur. Yerli məşğulluq mərkəzinə müraciət edərək, bəli, daha münasib işlə işin dəyişmək mümkündür. Biz sizinlə söhbətimizi davam etdirəcəyik radio efirimizdə, amma ortaq yayımızı yekunlaşdırmalıyıq, həmkarlarımız da. Çox sağ olun dostlar. Təşəkkür edirəm. Dost mərkəzində çoxlu bizim telesəyri izləyənlər var. Mən bir dəfə bir informasiya dəqiqləşdirmə məqsədi ilə ora daxil oldum. Gördülər, siz izləyir və bizə çox gözəl təsir bağışladı bu. Siz məşhur adamsınız da. Siz məndən geri qalmırsınız. Məndən geri qalmırsınız. Odur ki, biz həm izləyən, həm də dinləyən, tamaşaçı və dinləyicilərə salamlarımızı bir daha çatdırırıq. Günlər aydın olsun deyirik. Uğurlar. Hal-hazırda isə biz...